Esselamu aleyküm ve rahmetullah. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Elhamdülillahillezî ce'alel hamde miftahan li zikrih ve sebeben lil mezîdi min fadlih ve delilen ala âlâihi ve azametih. Vessalatu vesselamu ala abdillahi ve resulih ve safiyihi ve habibih ve hafizi sirrih ve mübelliği risalatih seyyidina ve nebiyyina ve mevlana Ebil Gasim el Mustafa Muhammed. Ve ala Aliyyin emiril mu'minin ve ala al-Hasan ve al-Husayn ve Ali ibn al-Husayn ve Muhammed ibn Ali ve Cafer ibn Muhammed ve Musa ibn Cafer ve Ali ibn Musa ve Muhammed ibn Ali ve Ali ibn Muhammed ve al-Hasan ibn Ali ve al-Hujjat al-Qaim al-Mahdi. اللهم صل على جميع الأنبياء والمرسلين والشهداء والصديقين اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات أوصيكم ونفسي بتقوى الله size ve özüme ilahi takvaya riayet etmeyi tövsiye ederim. Mukaddes olan Kur'an-ı Kerim'de bir kelime işlenir, bir söz işlenir. O söz rüşt sözüdür. Rüşt Azerbaycan dilində qarşılığını bəlkə belə demək mümkün olarsa yetkinlik. Rüşt sözünü belə tərcümə eləmək olar ki rüşt yetkinlik deməkdir. Bilmirəm mənanı dəqiq ifadə eləyir ya yox. Bu mənəvi yetkinlik mənasını verir. İnsanın mənəvi yetkinliyi. İstəyirəm bugündən başlayaraq bu barədə danışaq, rüşd haqqında danışaq. Ki Quran ayələrində də bir çox yerdə Allah bu kəlməni işlədir. İnsanın yaradılışının məqsədi, insan niyə yaranıb, yaradılışının məqsədi nədir? Əgər bir cümlə ilə cavab vermək istəsək, cavab budur ki, insan mənəvi yetkinliyə çatmaq üçün, mənəvi yetkinlik yolunu getmək üçün yaranıb, kəmala çatmaq üçün yaranıb. Amma bir söz var ki, bunu qeyd eləmək istəyirəm, dildə deyəndə deyirik, insan mənəvi kəmala çatmaq üçün yaranıb, amma bu elə bir yoldur ki, burada çatmaq anlayışı yoxdur. Yəni insan dünyaya qədəm qoyduğu ilk gündən təkamül yolunda hərəkətə başlayır. Və bu hərəkət hasansa dayanmır. Qəribəsi bundadır. İnsan yaranandan həddi-buluğ yaşına çatandan mənəvi yolu başlayır. Bu yol ölümlə də bitmir. Sonsuz olaraq davam eləyir. Bu elə bir yoldur ki, onun nəhayəti yoxdur. Bu sonsuz davam eləyəcək bir yoldur. Yəni bir dəfə yaranan insan yola çıxdısa, artıq yolun sonunun çatmasını gözləməsin gərək. Bu yol sonu olan yoldur. Bu yol əbədi bir yoldur, sonsuz bir yoldur. Heç vaxt bitib tükənməyən bir yoldur. Bu yolun nəhayəti yoxdur. Çatılacaq bir məqsəd yoxdur ki, bura çatdısa vəssalam, bitdi. Belə bir şey yoxdur bu yolda. Dünyavi məsələlərdən fərqlidir təkamül yolu, rüşd yolu. Dünya məsələlərindən fərqi var. Dünya həyatının fərqli qaydaları var. Mənəvi həyatın fərqli qaydaları var. Bəzi möminlər səhvləri bunda olur ki, dünyanın qanunlarını istəyirlər mənəvi həyata da tədbiq eləsinlər, bu alınmır. Bunlar fərqli-fərqli qaydalar var bu məsələlərdə. Dünya həyatında müəyyən məqsədlər var. İnsan o məqsədə çatır və deyir ki, da heç nə istəmirəm. Məsələn, insan var, deyir, evim var, işim var, ailəm var, övladım var və səlam. Heç nə istəmirəm da. Var da belə insanlar. Mən arzuladığıma çatmışam. Da artığına ehtiyac yoxdur. Biri bunu deyir, biri başqa bir məqsəd qoyur və deyir, məqsədə çatdım və səlam. Dini məsələlərdə belə deyir ki, deyim filan şeyə çatdım və salam. Dini yolda dayanacaq yoxdur. Ki, haradasa dayanasan, deyəsən və salam, çatdım məqsədə.
Dindarlıq davamlı inkişaf yoludur. Davamlı inkişaf yoludur. Davamlı yetkinlik yoludur. İmtihan dalınca imtihan gəlir. İmtihan dalıcan imtihan gəlir. Qocalırsan əl çəkmir. Yaş keçir, əl çəkmir. Son nəfəsə qədər imtihan davam eləyir, ondan sonra da təkamül yolu sonsuza qədər davam eləyir. Belə bir təsəvvür olmamalıdır mömin insanlarda ki, nəyəsə çatdım və salam. Belə bir təsəvvür olmamalıdır, bu yanlış təsəvvürdür. Belə bir şey olmayacaq. Dünya qaydaları ilə qarışdırmayaq bunu. Dini, mənəvi qaydaları, onlar fərqli şeylərdir. Dünyada adam minimuma qanı ola bilər. Bəzi insanlar var, aza qanı edir dünya məsələsində. Amma dində aza qanı olmaq yoxdur. Mənəviyyatda aza qanı olmaq yoxdur. Mənəvi məsələlərdə olmaz deyəsən ki, mənim bəsimdir. Bu söz çox pis sözdür və mümkünsüz bir şeydir. Bəsimdir anlayışı yoxdur burada. Heç vaxt bitməyəcək bir təkamül yolunda yox hər birimiz. Dünyaya gəldiyimiz gündən bu yol başlanır. Allahın bəndəsi ilə işi qutarmır heç vaxt. Həmişə davam eləyir. Hər an baş üstündədir Allah, hər birimizin, tək-təkimizin. Onu aparır məqsədə tərəf. Gün qutarır, yatırsan, məcazi deyirəm əlbəttə. Oturub başının üstündə gözləyir, məcazi deyirəm. Bəzən bu sözləri deyirəm, Allah oturub gözləyir. İstəyirəm fikri çatdırmaq üçün. Sən yatmışsan, o gözləyir. Səhər gün açılır, təzə gün deyir, dur, getdik, davam eləyirik. Növbəti mərhələ. İlahi, sənin ancaq işin budur ki, məni aparasan, bəli, mənim başqa işim yoxdur. Mənim işimin adı elə budur. Ki, mən yaratdığım bəndəni təkamül dərəcələrinə çatdırım və bu nəhayətsiz yolu onun əlindən tutum, aparım. İmtihan, imtihan dalıcan, imtihan, imtihan dalıcan. Hadisələr tənzimləyir, hamısı məqsəd nədir? Hər hadisənin bir məqsədi var ki, bizi təkamül pilləsində bir addım da yuxarı aparsın. Hər hadisə, kiçik və böyük, buna biz belə yanaşa bilsək yaxşıdır. Sübh gözümüzü açandan gecə yatana qədər hər kiçik və böyük hadisənin bir hikməti var ki, bizi qabağa aparsın. Əhəmiyyətsiz bildiyimiz bir hadisənin böyük əhəmiyyəti var. Dünyada insan üçün əhəmiyyətsiz hadisə yoxdur. Hər bir hadisə onun içində bir dəyişiklik yaratmaq üçündür. Bunu keçmişdə də çox demişik biz, yadınızdadırsa. Birinin bir baxışında bir hikmət var, birinin bir sözündə bir hikmət var, tərifləyirlər bir hikmət var, təhqir eləyirlər bir hikmət var. Hər bir şeyin arxasında hikmət var və bu hikmətləri ümumiləşdirsək bir hikmət var. İnsan təkamülə getməlidir, mərhələ mərhələ sonsuz olaraq qabağa getməlidir. Gah çətinlik, gah asanlıq, gah fəqirlik, gah zənginlik, gah sağlamlıq, gah xəstəlik. Sonsuz olaraq bu hadisələr bir-birini əvəz eləyir insan üçün. Və hər bir hadisəyə diqqət eləsin. Hər bir insan başına gələn hər bir hadisəyə diqqət eləsin. Allah dürüyə həkimdir. Bax, həkimliyi bundadır. Həkimliyini burada görmək olar daha doğrusu. Yəni, bizim tək-tək milyardlarla insan var. Hər bir tək-təkimizlə gündə bir müxtəlif hadisələr çıxır qabağımıza. O hadisələrin hər birinin bizim içimizlə əlaqəsi var. O hadisələr bizim boşluğumuzu bizə göstərir. İmtihanla bilə bilərsən kimsən. Görürsən bir adama səbr imtihanı verilir, deməli səbirdə nöqsanı var. Dalbadal verir imtihan, əl çəkmir. Ta o nöqsan aradan geçsin, sən bir pillə qabağa gedəsən. Bir insanın hansısa bir şəhvətlə müşkülü var, onunla imtihan verir. Bir insanın, hər hansı insanın nə ilə çətinliyi varsa, baxacaqsan, başına gələn hadisənin içəridə olan xislətlə əlaqəsi var. Allah gör nə qədər hikmətlidir ki, bu qədər hadisəni bizim içimizə uyğun tənzimləyir. Hər bir insanın tək-tək içinə uyğun, tək-tək mahiyyətinə, həqiqətinə uyğun. Sonsuz olan bir yoldur. Heç vaxt bitib tükənməyən, hər kəs üçün sonsuz. Həzrəti Musa aleyhissalam 5 ulul əzm peyğəmbərin biridir. Yəni, insanlığın zirvəsində qərar tutan adamlardan biridir Həzrəti Musa aleyhissalam.
Gəlir Xızırın yanına, Həzrəti Xızır əleyhissalamın yanına, Quranda danışır. Buyurur: "Həl ətəbiukə alə ən tuəlliməni mimmən ullimtə rüşda." Mimma ullimtə rüşda. "Həl ətəbiukə alə ən tuəlliməni mimma ullimtə rüşda." Deyir ki, sənə öyrədilən rüşd, həmin o yetkinlik, çatdığın yetkinliyə çatmaq üçün sənə tabi olunmu? Musa gedir Xızra deyir: "Mən də sənin çatdığına çatmaq üçün sənə tabi olunmu?" Ulul əzm peyğəmbərdir, deyirsən yol bitər də, da çatdı, yox çatmayıb. Allah göndərir bir növbəti mərhələ üçün, göndərir Xızırın qapısına. Deyir: "Get ona itayət mərhələsinə çat." Görünür ki, Musanın bu imtihanı, bu mərhələsi özü kimisinə itayət mərhələsidir. Özü kimi insana. Maraqlı sözdür bu. O boyda Ulul Əzm peyğəmbəri göndərir bir hikmət sahibinə, yanına Allah deyir: "Get o nə desə onu əməl elə." İtayəti dadmalısan. Özün kimi insana itayət edib mənəmsiliyi qırmalısan. Musa da uşaq kimi gedir Xızırın müqabilində, deyir: "Sən denən yol əlimdən tut, apar məni." Yəni bu yol demir mənə yolu göstər. Bu elə bir mərhələdir ki, gərək bir hikmət sahibi əlindən tutsun, səni aparsın. Bu bir mərhələdir. Peyğəmbərlərin hamısı belədir. Heç bir peyğəmbər yoxdur ki, deyək day çatdı, qutardı. Belə bir şey yoxdur. İbrahim əleyhissalam haqqında danışır: "Və izibtəla İbrahimə rabbuhu bi kəlimat fəətəmməhun qalə inni cailukə linnasi imamən." Buyurur, sənin Rəbbi İbrahimin müxtəlif hadisələrlə imtihana çəkdi. O üzü ax çıxdı. Dedi: "İndi səni imam qərar verdim." Deməli, İbrahimin imtihanlar vasitəsilə yetkinləşməsi lazım idi ki, imamət məqamına çatsın. Bizim məzhəbimiz ki, deyir, imamət məqamı nübüvvət məqamından üstündür. Deyir ki, imamlıq peyğəmbərlikdən üstündür. İki rütbə var, bir imamət, bir nübüvvət. Biz deyirik ki, imamət məqamı nübüvvət məqamından üstündür, peyğəmbərlik məqamından. Dəlil nədir? Quran ayəsi. İbrahim peyğəmbərdir, Allah imtihana çəkir, Quran buyurur. Buyurur, imtihandan çıxandan sonra deyir, hə, indi oldun imam. Deməli, bir pillə yuxarı çıxdın. Deməli, imamət nübüvvətdən üstün oldu. İmamət məqamı dəlilimiz Qurandadır, Quran ayəsindədir. İndi İbrahim imamətə çatıb imtihan qutardı, yox, təkamül yolu davam eləyir. Sonsuza qədər davam eləyir. Bu yolun sonu yoxdur. İslam peyğəmbəri də elə. İslam peyğəmbəri hər gün namaz qılır, deyir, ihdina sıratəl müstəqim. Peyğəmbərdən çox doğru yolda olan kimdir? Hər gün namazda deməlidir Allaha ki, İlahi, məni doğru yola yönəld. Özü yola yönəldir. Özü yol göstərəndir, Allaha deyir, məni doğru yola yönəld. Soruşurlar, bu necə olur? Buyurur, axı yol mərhələ mərhələdir. Bugün bir mərhələsindəyəmsə, hər gün Allahdan istəməliyəm, növbəti mərhələyə çıxım. Sonra növbəti mərhələ, sonra növbəti mərhələ, tabelə. Əl-Əleyhissalam da belə. İmamların hamısı belə. Onların da təkamülü var. Onlar da inkişaf eləyir. Özümüzlə müqayisə eləmək onların təkamülünü. Bizim təkamülümüz bundadır ki, məsələn, 100 dənə eybim var idi. Bugün birindən qutardım, qaldı 99. Onlar da belədir. Onların eybi yoxdur. Onlar yaxşıdan daha yaxşı olmaq təkamülü gedirlər. Bugün yaxşıdır, sabah daha yaxşı, bir gün daha yaxşı, daha yaxşı və sonsuz olaraq yaxşılaşa gedir. Sonsuz olaraq, dayanacaq yoxdur. Çox demişəm bu hədisi, eşitmişsiniz. İmam Baqir əleyhissalam buyurur, hər cümə gecəsi Allahdan bizim qəlbimizə yeni mərifət daxil olur və bu mərifət gələndən sonra elə bilirik ki, dünənəcə nesinə bilmir, deyir Allahdan. Bunu imam deyir, məsum imam. Hər cümə gecəsi mərifətimiz təzələnir və baxırıq ki, sən demə heç nə bilmirdi. Kimin iki günü bir-birinə bərabər olsa məlundur, yəni hər gün hərəkətdədir. Həmişə irəliyə doğru getməlidir. Hacı İsmail Dulabi var, rəhmətə gedib. O, mənəvi baxımdan uca zirvələrə çatmış bir adamdır. Onun, mən demişəm sizə, çıxışlarını mən dinləmişəm, görüntüləri də var. Çox şirin mənəvi söhbətləri var. Yaşlı bir adamdır, molla
deyir, ruhani deyir, mədrəsə oxumayıb, belə şey, təhsil almayıb. Amma mənəvi mövzuda söhbətlər danışır ki, insanlar baxır, elə bil ki, gör, özü deyir ki, mən gördüklərimi danışıram. Nəyi ki, görürəm, onu danışıram. Özü deyir ki, mən əvvəl sadə ibadət əhliydim. Məsciddə gedirdim, mehrab düzəldirdim, deyim. İşim məscidlərə mehrab düzəltmək idi, yəni usta idim. İmam cəmaatı məsciddə aparırdım, sürücü idim. Ondan sonra deyir, Əhl-i Beytə təvəssül əhli oldum. Evimdə İmam Hüseyn məclisləri təşkil edirdim növbəti mərhələdə. Sonra bir imtihan çıxdı qabağıma, o imtihandan çıxandan sonra daxilimdə dəyişiklik yarandı. İmtihan da ki, bu Nəcəfdə oxumağa getmək istəyir, din təhsil almağa. Atası deyir ki, qoymaram gedəsən. Bu da deyir baş üstə, elmin hərisi olmasına baxmayaraq atasının sözünə itayət eləyir, qalır və ondan sonra deyir, yol açıldı qabağımda. Yol açıldı, dörd böyük üstadla qarşılaşdım deyir. Dörd böyük alimlə qarşılaşdım, biri məni digərinə təhvil verirdi elə bil. Yol qabağımda açıldı. Biri bir-birinə təhvil verərək məni irəli aparırdı. Birinci deyir, Ayətullah Seyyid Məhəmməd Şərif Şirazi. Ondan mərifət əldə edirdim. O dünyasını dəyişdi, apardıq dəfn eləməyə. Cənazə namazını Seyyid Məhəmməd Təqi Bafqi qıldı. Mən deyir, gördüm ki, bunu ilk baxışdan məni cəzb elədi. O məni cəzb elədi, mənim ondan münasibətim yarandı. Evinə getdim, gəldim, gördüm bu əvvəlkindən qabaqdadır. Elə bil ki, əvvəlki mərhələ bitdi, ikinci ustada məni təhvil verdi. O da məni apardı, Şeyx Qulaməli Qumi ilə tanış oldum. O dünyasını dəyişəndən sonra gördüm bu ondan da qabaqdadır. Axırda deyir, gəldim, tanış oldum Ənsari Həmədani ilə. Deyir, bu kişi bəşər dördü elə bil. Bu, göydən yerə deyir, enən bir nur sütunu idi. Adi insan dördü bu. Bu, Tohid Vadisində idi. Məni deyir, apardı, Tohid Vadisinə qərq elədi. Hər dəfə deyir, ustadıma bağlanırdım, canımla, ailəmlə, malımla onun xidmətində idim. O da məni növbəti mərhələyə çatdırırdı. Allah mənə lütf elədi ki, hər mərhələdə dayanmadım. Getmək istədinsə gedəcəksən. Dayanmaq istədin, dayanacaqsan. Əsas o da getmək istəyəsən qabağa. Getdikcə mərhələlər gəldi, mən növbəti mərhələyə gəldim, çatdım. Hər bir gün bir mərhələdir təkamül yolunda. Biz insanlar çox tələsirik. İstəyirik ki, hər an bilək görəsən, indi necədir mənim vəziyyətim? Universitetdə necədir? Semestr bitir, imtihan veririk. Orada qiymətlər yazırlar bizə. Filan fəndən 5 aldın, filan fəndən 4 aldın. Niyə müxtəlif bal sistemlər olur? Biz bilirik ki, vəziyyətim belədir. Elmin səviyyəsi budur. İmtihanı verəndən sonra da arxayın oluruq. Psixoloqlar da deyir ki, tələbələr o gün ki arxayın oldular, öyrəndiyinin yarısı uçur gedir beynindən. Qiymət aldım, rahatlandım, o pis haldır insanda. Rahatlanandan sonra görsən, yaddan çıxır. Hər semestrin başında imtihan verir və keçmişdəki vəziyyətindən xəbərdar. Daha doğrusu bilir ki, indi mənim vəziyyətim necədir. Amma Allahla münasibətdə belə deyir, istəyir belə olsun. Ki, ilahi, məsələn, keçmişdə elədiyim əməllərin neçəsini qəbul eləmirsən, danışmır, dinmir heç nə. Mənim nə qədər günahlarım olub, onların hansını bağışlamırsan, heç nə demir. Müəmmalı qalır insan. Keçmişdəki günahlarımı bağışlamırsan, bilmirsən. Biz istəyirik qiymətimizi bilək, keçmişdəki vəziyyətimizdən, keçmişdə elədiyimizin nəticəsini bilək, bizə bildirmir. Həmişə bizi nigaran saxlayır. Həmişə nigaran saxlayır. Bu nigarançılıq nə üçündür? Ki, qorxu ilə ümid arasında olaq. Görəsən, keçmiş əməllərim qəbuldu, bilmirəm. Görəsən, keçmiş günahlarım bağışlanıb, bilmirəm. Keçmiş Məhərrəm ayından neçə məclis qəbuldu, bilmirəm. Bu Ramazan ayından neçə orucum qəbuldu, bilmirəm. Neçə dənə qıldığım namazdan qəbuldu, bilmirəm.
İlahi, mənə denən ki, mən düzəldim. Bilim ki, nəyim səhvdir, nəyim düzdür, yox, Allah qaranlıq saxlayır. İki nicarancılıq arasında saxlayır insanı. Bir nicarancılıq keçmişlə bağlıdır hamımızda. Görəsən, keçmişdə elədiyim əməllər qəbuldu ya, yox. Görəsən, keçmişdə elədiyim günahlar bağışlanıb ya, yox. Keçmişlə bağlıdır. Bir nicarancılıq da gələcəklə bağlıdır. Görəsən, gəl, axırım nə olacaq? Görəsən, axırım necə olacaq? Onu da bildirmir. Ancaq bugünü bilirəm. Bilmirəm, bugün Allah məndən razıdır, razıdır. Bunu niyə görə yaradır? Bu qeyri-müəyyənli insanda təvazökarlıq yaradır. İnsan başa düşür ki, heç nə mənim əlimdədir. Bilmirəm necə idi keçmişim və bilmirəm sabah başıma nə iş gələcək. Bu insanın ruhunda bir təvazökarlıq yaradır. İnsan Allah qabağında kiçilir. Yaduzdadır orucluq ayında mən dedim ki, bütün dava bunun üçündür ki, insan kiçilməsə böyüməyəcək. Və kiçilməsinin də əlaməti, kiçilməsinin də səbəbi budur ki, insan müəmmadadır hər gün. Hər gün müəmmadadır. Nə keçmişim bilir nə oldu, nə gələcəyindən xəbəri var. İçində bir ümid və bir qorxu yaranır. Ümid ki, inşallah bağışlayıb, qorxu ki, bəlkə bağışlamayıb. Ümid, inşallah axırım yaxşı olar, qorxu ki, bəlkə axırım pis olacaq. Bu qorxu və ümid olmasa insan təkamül edə bilməz. Hədisdə var, bu iki qanad kimidir. Necə quşun iki qanadı olmalıdır, uçsun, müvazinətini qorusun. İnsan ruhunun iki qanadı, biri qorxudur, biri ümiddir. Və bu qorxu, ümid nədən yaranır? Bir keçmişlə bağlıdır, gəh qorxursan bağışlamaz, gəh ümid edirsən, yox, o rəhəmlidir. Gələcəklə bağlı, qorxursan axırın pis olar, ümid edirsən, yox, Əhl-i Beytin şəfaəti var, Allahın rəhməti var. Hey, bu qorxu və ümid insanın ruhunda təvazökarlıq yaradır, insan irəliyə doğru hərəkət eləyir. İnsan davamlı inkişaf eləyir. Dayanacaq yoxdur bu yolda. Filan gün filan əməl eləmişəm, tövbə eləmişəm. İlahi bağışlamısan ya yox, səs çıxmır Allahdan. Səs çıxmır. Qeyri-müəyyənlikdə qalmalısan ki, məğrur olmayasan. Məğrur olmamalısan ki, təkamül yolunu gedə biləsən. İnkişaf eləyəsən. Keçmişdə iki cür əməllərimiz var. Ya savabdır, ya günahdır. Hər ikisinin içində qorxu və ümid qoyub. Günaha baxırsan, inşallah bağışlanıb ümid. Bəlkə bağışlanmayıb qorxu. Savaba baxırsan, inşallah qəbul olunub ümid. Bəlkə qəbul olmayıb qorxu. Keçmişlə bağlı hər bir əməlin içində bunu gizlədi. Hər bir əməlin içində. Qiyamətdə bilinəcək, qiyamətə qədər bildirmir insanlara. Ölənəcən qeyri-müəyyən vəziyyətdə qalırsan, qeyri-müəyyən vəziyyətdə. Görəsən Allah məndən razıdır ya yox, görəsən mən bağışlanmışam ya yox. Və bu da insanda təvazökarlıq yaradır. Ona görə insan Allaha bağlanır ki, arxain olmur. Elə ki, desələr insanda bir xüsusiyyət var, ayağını uzadacaq rahat, daha məni qəbul elədilər. Bunu desələr, arxainlaşır insan. Ona görə demir. Allah bir müəllim deyir ki, qiymət alanacan ona möhtac olaq. Allah deyir, hər an axıracan mənə möhtacsan. Qiyməti verdi, sağ ol, getdim. Müəllimlə işim bura qədər idi. Amma Allahla iş bitmir. Allah qiyməti saxlayıb qiyamətə. Orada bəlli olacaq ki, kim neçə aldı. Orada bildirəcək. İki nicarancılıq arasında bəndənin qalması buna səbəb olur ki, insan yerində dayanmır. Yapışır Allahdan, Allahdan qopmur. Həm keçmişinə nicarandı, həm gələcəyinə. Quranda bir dua var Əshab-ı Kəfin dilindən. Əshab-ı Kəf tanıyır da nədir, kimdir? Əshab-ı Kəfin dilindən Quranda bu ayədir, mən yerini təəssüf qeyd eləməmişəm. Dua belədir. Rabbena atina min ledunkə rəhmətən. Bu keçmişə aid dua. İlahi, mənə öz rəhmətini nazil elə. Təfsirçilər deyir ki, yəni keçmişimizi bağışla. Nə günahlar eləmişik, bağışla. Keçmişimə narahatam. Amma bununla dua bitmir. Belə bitsə natamam olacaq, kamil olmayacaq. Dua kamilləşir davamı ilə. Və həyyi ləna min əmrina rəşədə. Deyir və gələcəkdə də bizi ruşda çatdır. Ruşd həmin dediyim yetkinliyidir. Yəni keçmişdəkiləri bağışda, gələcəkdə də məni təkamülə çatdır.
Hər anla rahat olasan, keçmişlə bağlı, bir də gələcəklə bağlı. Kaş biləsən ki, keçmişim necə oldu? Necə oldu? Gələcəyim necə olacaq? Onu bildirmir Allah insana. Bilsə arxain olacaq. Arxain oldusa bədbəxtçilik ondan başlanır. Bunu yadda saxlayın. Bir adam ki dedi, mən rahatam da, çatdım. O gündən bədbəxt oldu o insan. Haçandan ki bu qərara gəldi ki, nəyisə var, nəyisə nail olub, bədbəxtçiliyin başlanğıcı o gündəndir. İnsan həmişə özünü heç biləndə inkişaf eləyir. Heç bilə-bilə ümitsizliyə də qapılmır. Allaha sığınır, inkişaf eləyir. Gələcək haqqında nigarandır. Heç kəs amandadır, heç kəs. Hansı adam amandadır ki, mənim axırım yaxşı olacaq? And olsun Allaha Peyğəmbər nigaran idi ki, bunu mən neçə dəfə sizə demişəm, xanımı deyir ki, ağlaya-ağlaya dua eləyir, la təkilni ilə nəfsi tərfətə eynin əbəda, ilahi məni bir göz qırpımı öz başıma qoyma. Dedim, ya Resulallah, belə ağlaya-ağlaya dua eləyirsiniz, sizin də ehtiyacınız var, buyurdu Allah qardaşım Yunus Peyğəmbəri bir an öz başına qoydu, görünə müsibətlər başına gəldi. Yunusu göndərmişdi bir qövmin içinə, Həzrəti Yunus əleyhissalamı. O da təbliğ eləyirdi. Onlar da qəbul eləmirdilər. Bir gün, iki gün, beş il, on il, bilmirəm neçə illər. Axırda bəla gəlməyini hiss eləyir, hirslənir, qəzəblənir onların əlindən, çıxır şəhərdən. Şəhərdən çıxır, Allah nəzərini çəkir üstündən. Ki, sənə kim dedi ki, tərk elə şəhəri? Sənə kim dedi şəhəri, qoy çıx get. Çıxır şəhərdən gedir, Allah nəzərini çəkir üstündən və nə qədər müsibətlərə düşür. Deyirlər ki, bir böyük balıq onu udur, onun qarnına düşür. Allahın qəribə işləri var. Peyğəmbərini gör, necə giriftar eləyir. Bir balığın qarnına düşür, həmin bu zikri Quran bizə öyrədir. Deyirlər, indi çətinliyiniz olanda bu zikri deyin. Yunus əleyhissalam qaranlıq bir məkanda dedi, La ilaha illa əntə subhanəkə, inni kuntu minə zalimin. Dedi, ilahi, səndən başqa Allah yoxdur. Sən paksan və mən zalimlardan oldum. Mən günahkarlardan oldum. Və Allah ona nicat verir. Yunus əleyhissalam Allahın rəsuludur, peyğəmbəridir. Başına o işlər gəlir. Kim burada oturanlardan arxain ola bilər ki, sabahı necə olacaq? Axırı necə olacaq? Əshab-ı Kəf belə dua eləyir. Keçmişimizi bağışda və gələcəyimizi yetkinliyə çatdır bizi gələcəkdə. Allah da qəbul eləyir. Zidnahum hudən. Allah deyir, hidayətlərini artırdım. Yəni növbəti mərhələyə keçdilər. Və yəzidullah əlləzi nəhdədə və hudən. Allah hidayət olunmuşların hidayətini artırar. Hidayət belə bir yerdir ki, çatdım və səlam. Hidayət hər gün artmalıdır. Hər gün, hər an insan qabağa gedməlidir. Sonsuz bir yoldur bu yol. Bitən bir şeydir. Bu elə bir mənəvi xəzinədir ki, Allahı tanımaq yolu bitib tükənmir. Mən bir hədis oxudum, təəccüblü hədisdir. Allah qiyamətdə deyir, Quranı yenidən Peyğəmbərinə nazil eləyəcək. Təzdən Quran nazil olacaq, Peyğəmbər yenidən Quranla tanış olacaq qiyamətdə. Bu Quran bir süfrədir ki, min illərdir, nə qədər adam ondan faydalanır, amma ondan heç nə azalmır. Elə bir böyük bir okeandan, stakanla su götürəsən, heç təsir olar ona, təsir olmaz. Nə qədər bəhrələnirsən, yenə də çoxalır. Azalmır. Allahın xəzinələri tükənməzdir. Mərifət yolu belədir. Milyardlar il cənnətdə qalacaqsan, sonsuza qədər hər gün təkamül eləyəcəksən. Allah ki, bir nəhayətdir, bu yol da nəhayətsizdir, sonsuz bir yoldur. Və insan həmişə nicaran haldadır, həmişə nicaran haldadır. Həm keçmişinə nicarandı, həm gələcəyinə. Və bu nicaransılıq onu Allaha bağlayır. Allah qabağında təvazökar eləyir və yolu davam eləməyə də stimul verir insana. İnsanı istiqamətləndirir. İsmi əzəmi bilirdi. Bəl-ən Baur, Baura ismi əzəmi bilirdi. Allah Quranda ondan danışır. O elə bir bəndə idi, bir məqama çatmışdı ki, deyir, əlini duaya qaldıran kimi Allah duasını qəbul eləyərdi. Axırda nə baş verir? Axırda bu baş verir ki, Firon onu özünə tərəf çəkir. Firona tərəf əylir, Firona tərəf meyllənir, Musaya düşmən olur zamanının peyğəmbərinə.
Firavun ona deyir ki, Musa için bəddua ilə əlini duaya kaldırmak istəyəndə Allah İsmi Əzəmi alır və buyurur onu it surətinə saldıq. İt surəti bəlkə onun daxilinə aid olan məsələdir, bilmirəm. Onu it surətinə saldıq. İsmi Əzəmdən, İsmi Əzəmdən. İsmi Əzəm bilirsinizdir, Allahın sirridir, məhrəm bəndələrinə verir. O sirrdən gəlir, enir, deyir, it surətinə düşdü. Bunların hamısını Allah ibrət üçün danışır ki, biz də bundan ibrət alaq. Heç kəsin zamanəti yoxdur ki, axırı nə olacaq. Amma eyni zamanda Firavunun öz evinin içində bir xanım yetişir. Öz xanımı, öz həyat yoldaşı. Dörd dənə cənnət qadını var. Həzrəti Xədicə, Həzrəti Fatimə, Həzrəti Məryəm, bir də Həzrəti Asiya, Firavunun xanımıdır. Dünyada ən qaranlıq ev Firavunun evidir. Orada nur yox idi. Amma onun içində bir nur yetişir, onun xanımıdır. Zikri dodaqlarını tərpədəndə o yan bir yana baxırdı ki, görən olar ki, mən Allahı zikr edirəm ya yox. Əri deyir, ənə rabbukumul əla. Əri həyat yoldaşı deyir, mən sizin Rəbbinizəm, mənə ibadət edin. Bir adam ki, Allahlıq iddiasındadır, onun evində bir xanım yetişir ki, buyurur ki, Zarabəllah lillezinə amənu imra Zarabəllah məsələn lillezinə amənu imra ətə Firavun. Allah Quranda buyurur ki, Allah möminlərə Firavunun xanımını nümunə göstərir. Allah Quranda tərifləyir. Mən bunu demişəm Qədr gecəsində bi haqqi kulli müminin mədəhtəhu fih. Hər Qədr gecəsində bu duanı eləməsən duaların qəbuldür. İlahi səni and verirəm o möminlərə ki, Quranda onları tərifləmisən. Yəni hər il Qədir gecəsində bütün möminlər peyğəmbərdən tutmuş bugünə qədər hamı Allaha Həzrəti Asiyaya and verməlidir ki, duası qəbul olsun. Onun hörmətinə and verməlidir ki, duası qəbul olsun. Ona görə də insan bu birinci şey ki bilməlidir. Getdiyi yol nəhayətsiz yoldur, sonsuz yoldur, dayanacaq yoxdur, dayanan nöqtə yoxdur, həmişə davam edir. Bir də insan həmişə nigarandır. Həm keçmişi ilə, həm gələcəyi ilə bağlı. Görürsən, bir xırda əməl səbəb olur, insan süqut edir. Ona görə deyiblər, heç bir günahı kiçik sayma, birdən Allahın qəzəbi orada olmuş olar. Tibbdə var, görmüşük, yəni bəzi insan görürsən ki, yaralanır, ağır yaralanır, heç olmur. Biri görürsən, yıxılır, bir dənə zərbə ilə ölür. Bir kitabda oxudum, həkim deyir, mən hərbi xəstəxanada işləyirdim. İki dənə xəstə gətirmişdilər. Biri deyir, yanında partlayış olmuşdu, bədəni tikə-tikə idi, deyilə bil. Parçalanmışdı, deyir, o sağaldı. Biri də nə üçün gətirmişdilər, üzr istəyirəm, burnundan tük qopartmışdı. İnfeksiyadan dünyasını dəyişdi. Necə maddi məsələlərdə belədir, mənəvidə də belədir. Mənəvi məsələlərdə də belədir. Bir də görərsən, kiçik günah adamı süquta aparar. Bir də görərsən, böyük günah eləyərsən, peşman olarsan, təkamül eləyərsən. Bu sirrlər Allaha bəllidir. İnsan həmişə, hər vaxt təkamül fikrində olsun. İnkişaf fikrində olsun. Biz dünyaya gəlmişik, bizi başqa məqsəd üçün yaratmayıblar. Həmişə qabağa getmək fikrində olaq. Və bunun da fərqi var. Deyə bilərsiniz ki, nə fərqi var, mən nə istəyirəm? And olsun Allaha, bütün müqəddəratımız, bizdə bir misal var, xalqımızın atalar sözüdür. Niyyətin hara mənzilin ora. Bu çox dəqiq sözdür. Çox dəqiq sözdür. Hədislərdən götürülüb bəlkə də bu söz. Ya hədisdən götürülməyibsə də, fərqi yoxdur. Vacibdir hədisdən götürülə. Haqq sözdür və doğru sözdür. Günah niyyəti ilə yaşayırsansa, hadisələr elə çıxacaq qabağa, günah günah dalıcan, tənəzzül eləyəcəksən. Yox, təkamül niyyəti ilə yaşayırsan, arzulayırsan ki, o zirvələrə çatım deyəndə gedim bu yolu sonsuz olaraq, görürsən Allah hadisələri elə tənzimləyəcək, həmin o adam dediyi kimi bir ustad dalıca bir başqa ustad. Bir başqa ustad. Mərhələ mərhələ özü əlindən tutub aparacaq. Əsas budur ki, insan istəsin. İstəmək çox mühümdür. Mən bunu keçmişdə demişəm. Çox eşitmişsiniz ki, insan pis olsa da bu dinin məntiqidir. Yaxşı olmaq arzusu ilə yaşamağı böyük şeydir. O pis adamlar ki, yaxşı olmaq istəyir, onlar yaxşı olacaqlar, gecdir. Amma o yaxşılar ki, daha yaxşı olmaq istəmir, onların axırı pis olacaq. Yaxşısansa daha yaxşı ol. Daha yaxşısan ondan da yaxşı ol. Ürəyin nə istəyirsə qabağı o çıxacaq. Başqa o hadisələr gələcək.
Qədir gecəsində dedi, Qədir gecəsində qəlbə baxıb müqəddərat təyin edəcəklər. Ürəyə baxıb, ürəyin o dərinliyində olan istəklər var. Onlara uyğun müqəddərat tənzim eləyir Allah. Bu bugünkü bəhsimiz, üzr istəyirəm, vaxtınızı çox almayayım, müqəddimə olsun. İnşallah gələn həftə Allah qismət eləsə, ömrümüz olsa bu bəhsi ətraflı davam eləyərik. Bu danışdığımı bugün müqəddimə hesab eləyin, gələcək bəhslərin müqəddiməsi kimi. Allah bizi öz hidayət elədiyi yolda sabit qədəm eləsin inşallah. Əudu billəh minəş şeytanir rəcim, bismillahirrahmanirrahim, inna əqatəynəkəl kəvthər, fəsallilli rabbikə vənxər, inna şəniəkə huvəl əbtər, sədəqəllahu l-alə.